Referendumla bağlı imza vərəqələri götürülüb, Müsavat Partiyası olaraq. Bununla bağlı fikriniz nədir? Yəni, imza vərəqələrinin zamanında çatdırılması və yaxud da bu təşviqat zamanı siz efir vaxtı veriləcək, mən biləm. Yəni, burada əksinə şey aparasınız, yəni, referendumun əksinə təbliğat aparacaqsınız. Bu, yəni, nə ifadə edir? Yəni, bu imza vərəqələri götürülürsə, bu zamanında çatdırılabiləcəkmi, yoxsa bundan bağlı, yəni, işlər necə gedir bu yöndə? Seçki kampaniyası üçün çox məhdud vaxt ayrılıb. Cəmi 2 ay ərzində bütövlükdə bu referendum kampaniyası başa çatmalıdır. İndiki yay dövründə seçkilərə hazırlıq olmadan birdən-birə belə bir referendumun elan olunması təbii ki, bir çox təşkilati texniki problemlər yaradır. Amma Müsavat Partiyası bu çətinliklərin öhdəsindən gələcək. Biz artıq imza vərəqələri almışıq. Və təxminən 3-4 gün bundan əvvəl Respublikanın 70-dən artıq rayonuna, 100-ə yaxın seçki dairəsinin ərazisinə bu imza vərəqələrini artıq göndərmişik və hesab edirəm ki, gələn həftənin ərzində artıq imzaların toplanması prosesi başa çatacaq. İmzaları biz Mərkəzi Seçki Komissiyasına təqdim edəcəyik, digər lazım olan sənədləri təqdim edəcəyik. Bu, Müsavat Partiyası üçün həlli mümkün olan bir problemdir. Çünki bizim strukturumuz bütün Respublika ərazisində fəaliyyət göstərir. Bundan başqa, Müsavat Partiyasının seçki işində kifayət qədər təcrübəsi olan çoxlu mütəxəssisləri həm Bakıda, həm Respublikanın rayonlarında mövcuddur. Mərkəzi Seçki Komissiyasına sənədlər təqdim olunduqdan sonra təbii ki, qərar onların olacaq və mən ümid edirəm ki, Müsavat Partiyasının yaratdığı bu qrup, bilirsiniz ki, D18 təşkilatı da bu prosesdə bizimlə birgə iştirak edir. NİDA təşkilatı imzaların toplanması işində fəallıq göstərir. Digər siyasi partiyaların, Milli Demokrat Partiyasının nümayəndələri də bu prosesdə bizə dəstək verirlər və biz təşviqat qrupumuzun qeydə alınacağına inanırıq. Təbii ki, televiziya çıxışları və kütləvi aksiyaların keçirilməsi referendum kampaniyası üçün təbii haldır. Seçki məcəlləsinə görə, xüsusilə referendum dövründə, seçki kampaniyası dövründə Respublikanın hər yerində həm qapalı zallarda yığıncaqların keçirilməsi, eyni zamanda açıq hava görüşlərinin, mitinglərin, yürüşlərin keçirilməsi üçün şərait yaradılmalıdır. Yəni, bu hakimiyyətin borcudur, vəzifəsidir. Biz bilirik ki, Azərbaycan hakimiyyəti ölkədə kütləvi aksiyaların keçirilməsini istəmir və sərbəst toplaşma azadlığını daim məhdudlaşdırır. Bu baxımdan biz çalışacağıq ki, referendum dövrünün verdiyi imkanlardan istifadə edərək Azərbaycan cəmiyyətini fəallaşdıraq, Azərbaycan cəmiyyətinin müqavimət gücünü artıraq. Çünki referendumda nəzərdə tutulan dəyişikliklər Azərbaycanda avtoritar rejimin möhkəmlənməsinə xidmət edən dəyişikliklərdir, cəmiyyətin maraqlarına zidd olan dəyişikliklərdir və biz bu dəyişikliklərin mahiyyətini xalqa izah etmək niyyətindəyik. Eyni zamanda bu referendumun baş tutmayacağı qənaətindəyik. Çünki seçki məcəlləsinə görə referendumun baş tutması üçün seçicilərin 25%-nin seçki məntəqələrinə gələrək səs verməsi zəruridir. Ancaq biz bilirik ki, Azərbaycanda bir qayda olaraq seçkilərdə, yəni bu tipli seçkilərdə 10%-dən artıq seçicilər iştirak etmir. İndi də yay dövrüdür, bu mövzu aktual deyil və insanların belə bir dəyişikliyə marağı yoxdur, tələbatı yoxdur. Ona görə seçici sayının çox az olacağı qənaətindəyik. Ona görə də əgər hakimiyyət dairələri düşünürlərsə ki, onlar sakitliklə bu referendumu da saxtalaşdıracaqlar və bu barədə heç bir məlumat ortalığa çıxmayacaq, müşahidəçilər bu məsələlər barədə məlumat verməyəcəklər, onlar yanılır. Müsavat Partiyası olaraq biz prosesi izləmək, referendum mahiyyətini xalqa izah etmək, xalqın bu dəyişikliklərə etirazını təşkil etmək, eyni zamanda baş verən, yol verilən saxtakarlıqları aşkarlayaraq həm Azərbaycan ictimaiyyəti üçün, həm beynəlxalq ictimaiyyəti üçün açıqlamaq niyyətindəyik. Arif bəy, ehtimal varmı ki, imza vərəqələrinin Mərkəz Seçki Komissiyası tərəfindən orada səhvlər çıxarsın və sizin bu kampaniyaya qoşulmaq zamanı yaradasın? Biz uzun illərdir bu prosesdə məşğul oluruq. 95-ci ildən bu üzə Müsavat Partiyasında
elə imza toplayanlar komandası da formalaşıb. Yəni, insanlar bu məsələdə kifayət qədər peşəkardırlar. Təbii ki, Mərkəzi Seçki Komissiyası tamamilə Azərbaycan hakimiyyətinin nəzarəti altında olan bir qurumdur. Hər hansı bir qeyri-qanuni qərarlar verə bilər. Ancaq mən bizim sənədlərimizin qaydasında olacağına və imzaların düzgün toplanacağına və qanunvericiliyə nəzərdə tutulan bütün tələblərə əməl olunaraq lazım sənədlərin Mərkəzi Seçki Komissiyasına vaxtında təqdim olunacağına əminəm. Yəni bu sizin yaratdığınız Respublika təşəbbüs qrupu, onun tərkibində o bəhs aldığınız partiyalar var da, yəni o D18 hərəkatıdır. D18 bilavasitə təsis prosesində iştirak edib, NİDA vətəndaş hərəkatı prosesdə bizə və ya müxalifətdən başqa hər hansı təşviqat qrupu iştirak edəcəksə, o təşviqat qruplarına da yardım etmək niyyətini bildirib və imza toplanması prosesində bizə kömək edir. Bilirsiniz ki, Müsavat Partiyasının ənənəvi müttəfiqləri olan digər siyasi təşkilatlar da var. Onlar da öz resursları çərçivəsində prosesdə iştirak edirlər. Digər bir məsələdə sizin mövqeyinizi öyrənmək istəyir. Bu mitinqlərin təşkili, yəni partiya olaraq mitinqlərin təşkilinə start verəcəksinizmi? Yəni ki, bu referendumdan əvvəl və referendumdan sonra? Kütləvi aksiyaların keçirilməsi təbii haldır. Azərbaycanda çox ciddi protest elektoratı var və Azərbaycan vətəndaşları öz etirazlarını yürüşlərdə, piketlərdə, mitinglərdə bildirməlidir. Sadəcə Azərbaycanda sərbəst toplaşma hüququ tamamilə məhdudlaşdırılıb. Əslində, vətəndaşların hər yerdə sərbəst toplaşma hüququ var. Qanunda harada toplaşmaq olmazsa, deyək ki, dövlət idarələri qarşısında, hərbi obyektlərin qarşısında və digər yerlərdə bir mənalı şəkildə göstərilib. Digər yerlərdə, hansılar ki, qanunda göstərilməyib, vətəndaşların toplaşmaq və öz etirazını bildirmək, öz fikirlərini səsləndirmək hüquqları var. Amma Azərbaycan hakimiyyəti Azərbaycanda sərbəst toplaşma hüququnu yalnız bir məkanla, yəni məhsul stadionu ilə məhdudlaşdırıb. Yalnız orada tədbir keçirmək olar, yalnız orada həm də miting keçirmək olar və hakimiyyətin dediyi müddətdə miting keçirmək olar. Yəni, əslində, faktiki olaraq bu Azərbaycan Konstitusiyasının kobud sürətə pozulmasıdır. Azərbaycanın üzərinə götürdüyü öhdəliklərin kobud sürətə pozulmasıdır. Azərbaycanın parlamenti tərəfindən qəbul olunan sərbəst toplaşma hüququ haqqında qanunun kobud sürətə pozulmasıdır. Yəni, biz bu məsələləri hakimiyyətin də, beynəlxalq birliyin də, Azərbaycan ictimaiyyətinin də diqqətinə daim çatdırmışıq. Bundan sonra da çatdıracağıq. Yəni, bu çətinliklərə baxmayaraq, yenə də hesab edirəm ki, biz mövcud imkanlar daxilində, mövcud resurslar çərçivəsində öz etirazımızı davam etdirməliyik, öz deməli, fikrimizi Azərbaycan cəmiyyətinə çatdırmaqda davam eləməliyik. Azərbaycan cəmiyyətinin müqavimət gücünü qoruyub saxlamaq və Azərbaycan cəmiyyətinin müqavimət gücünü artırmaq üçün addımlar atmalıyıq. Müsavat Partiyası olaraq biz daim bu işlə məşğuluq. Digər müxalifət partiyaları mitinq təşkil eləsə, siz partiya olaraq onlara dəstək verəcəksiniz? İstisna deyil. Biz müxalifətin əməkdaşlığının tərəfdarıyıq. Müxalifət qüvvələrinin Əməkdaşlıq Mərkəzinin yaradılması ilə əlaqədar bir neçə dəfə təkliflər irəli sürmüşəm. Təbii ki, əgər hansısa müxalifət qüvvələri hakimiyyətin apardığı daha da avtoritarlaşma siyasətinə qarşı müqavimət təşkil etmək niyyətinə düşəcəksə, hansısa aksiyalar keçirəcəksə və bizim də burada iştirakımızı arzulayacaqsa, biz bu prosesdə iştirak edəcəyik. Yəni, biz belə məsələlərdə təkəbbürlü siyasət yeritmirik. Bir də bu sonuncu suallar, bu İran prezidentindən Rusiya prezidentinin Azərbaycana gəlişi və gözləntilər nədir? Mən bu məsələlərə belə sadə yanaşmağın tərəfdarı deyiləm. Bu kifayət qədər ciddi məsələdir. Və hələlik əldə olunan razılaşmaların mahiyyəti barədə bir ciddi məlumatlar yoxdur. Yəni, tələsik bir tədbir və ümumi deklarativ sənədlərin qəbul olunması təəssüratı yaratdı. Təbii ki, Rusiyanın xarici siyasətində həlledici dəyişikliklərin olduğu qənaətində deyiləm. Rusiya keçmiş Sovet Respublikalarını öz təsiri altında saxlamaq üçün xarici siyasətində bu cür addımlar atır, bu addımlardan belə siyasətdən istifadə edir. İran da təəssüf ki, Azərbaycana heç də dost dövlət kimi davranmır. Biz bu hadisələrin, yəni bu görüşün nəticələrinə, yəqin ki, hansısa bir real nəticələr ortalığa çıxdıqdan sonra
qiymət versək daha düzgün olardı. İndilikdə isə bu daha çox deyək ki, deklarativ bir tədbir idi və bu tədbirdən sonra ortalığa hansısa bir real sənədlər, əməkdaşlığın hansısa bir yeni aspektləri ortalığa çıxmadı. Mövcud olan layihələrdən, mövcud olan layihələrin davam etdirilməsindən və s. danışıldı. O ki, qaldı Rusiya hakimiyyətinin Azərbaycandakı seçkilər öncəsi fəallığının artmasına. Bu həqiqətə uyğundur. Həqiqətən Azərbaycanda istər parlament seçkiləri öncəsi, istər prezident seçkiləri öncəsi, istər hər hansı referendumlar öncəsi Rusiyanın siyasi dairələri Azərbaycanla bağlı öz siyasi fəallığını artırır. Bir qayda olaraq Azərbaycan rəhbəri Rusiyaya gedir və ya Rusiya prezidenti Azərbaycana gəlir, Rusiyanın deyək ki, güc strukturlarının rəhbərləri Azərbaycana gəlir və bu fəallığın artması da heç zaman Azərbaycanın mənafələrinə xidmət etməyib. Azərbaycan cəmiyyətinin maraqlarına uyğun bir fəallıq olmayıb. Bu sonuncu sualdır. Deməli, Rusiya prezidentinin Azərbaycana gəlişi Qarabağ probleminin həllində nə kimi istiqamətlərdə müsbət bir nəticə verə bilər, ya verifdir, verə bilərmi yəni? Hər hansı ciddi dəyişikliklərin olmayacağını düşünürəm. Ümumiyyətlə isə demək istəyirəm ki, Rusiya Qarabağ probleminin həll olunmasında maraqlı deyil. Bu yaxınlarda, apreldə Qarabağda baş verən gəlişmələrdən və Azərbaycan ordusunun fəallığından sonra Rusiyanın baş naziri Medvedev Rusiyanın məsələlərlə bağlı mövqeyini açıq şəkildə ifadə etdi. O dedi ki, hər hansı bir problemlər olmaqdansa problemin bu şəkildə, yəni Qarabağ məsələsinin bu şəkildə qalması daha yaxşıdır. Yəni, Rusiyanın mövqeyi bundan ibarətdir. Rusiya Qarabağ münaqişəsini yaradıb, Qarabağ, Ermənistan və Rusiya hərbi birləşmələri tərəfindən işğal olunub və işğal altında saxlanılır. Rusiyanın dəstəyi olmadan heç vaxt Ermənistan Azərbaycanın bu qədər ərazilərini əvvəla işğal edə bilməzdi, ikincisi isə işğal altında saxlaya bilməzdi. Bunu hər bir Azərbaycan vətəndaşı bilməlidir. Və bu münaqişədən Rusiya həm Azərbaycana, eyni zamanda müttəfiqi olan Ermənistana da təzyiq etmək, Ermənistanı da təsiri altında saxlamaq üçün istifadə edir. Ona görə Azərbaycan tərəfi olaraq biz Rusiyanın bu münaqişənin həlli ilə əlaqədar rolunun artmasında yox, azalmasında maraqlı olmalıyıq və öz xarici siyasətimizi qurarkən çalışmalıyıq ki, Rusiyaya alternativ olan güc mərkəzləri, o cümlədən hərbi güc mərkəzlərinin bu məsələyə, Qarabağ probleminin həllinə təsir imkanları artsın.